Gömrükçülərin əyata keçirdiyi daha bir əməliyyat uğurla nəticələnib. Belə ki, 244 kq-dan artıq narkotik vasitə, eroinin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısı salınıb. Cənab vərazə baş gömrük idarəsindən Belasuvar gömrüyü postunda Azərbaycan ərazisindən tranzit keçmə ilə İran İslam Respublikasından Gürcüstanə bitum membranını yükləyən Daf markalı yük avtomobili saxlanılıb və gömrük nəzarətinə cəlb edilib. Sürücü idarə etdiyi yük avtomobilində gömrük nəzarətindən gizlədilən və ya gömrük nəzarətinə bəyan edilməsi hər hansı bir məhdətin olmadığını bildirib. Lakin avtomobil yoxlanılarkən texnoloji xidməti it yük maşınının qoşqusunun ətraflarına reaksiya verir. Sonra avtomobil stasionar rentgen qruqusundan keçirilib. Rentgen qruqusunda isə şübhəli cizgilər müşahidə edildiyindən həmin nəqliyyat vasitəsinin yükü boşaldılaraq əsaslı şəkildə yoxlama aparılıb. Təkrar yoxlama zamanı avtomobilin qoşqusunun altında qustar üsulla düzəldilmiş gizli saxlancı yerindən 480 ədəd bağlama, həmin bağlamalarda isə qablaşdırma ilə birləşəkisi 244 kq, 344 qram olan narkotik vasitə heroin aşkar edilib. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, son 2 həftə ərzində gömrükçülərin həyata keçirdiyi əməliyyatlar nəticəsində 5 fakt üzrə 730 kq, 788 q çəkide narkotik vasitələrin ölkənin gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısı salınıb.